Öldürəcək bu qız məni. Yaş olum dək düşdüm oda. Xoş günlərim getdi bada. Aman Allah, yet iştada. Öldürəcək bu qız məni. Danışdıqca əsdi dili. Ümidini kəsdi dili. Zəhərdən də pis dili. Öldürəcək bu qız məni. Heç sirrini bildirməzdi. Ağladardı, güldürməzdi. Allah məni öldürməzdi. Öldürəcək bu qız məni. Allah məni öldürməzdi. Öldürəcək bu qız məni. Öldürəcək bu qız məni.